Bak indi bugün biz Allah rəhmət eləsin. Cabir İmanov əməkdar artist. Əməkdar artist. Polisdə işləyir, məsələn, aktyordur, bunun bütün ömrü deməkdə, gülməkdə keçib. Halbuki elmi şəkildə sübut olunur, bir adam çox deyərsə, görərsə ömrü uzanar. Və birdən-birə biz görürük ki, qəflətən bu adamı. Bunun səbəbi bilirsizmi nədir? Baxın, Azərbaycanda insanlara o qədər stres var, o qədər mənfi təsirlər var, o qədər, hətta Cabir kimi bir adam belə öz sağlamlığını, məsələn, 40 yaşından sonra gərək bir adam 6 aydan bir gecə həkim özünü yoxladı. Və bunun o cürə ağır bir vəziyyət düşməsi bir gün həmin anın məsələsi deyil. O müəyyən bir dövrdə proses gəlir ki, sonda gəlib onu nəticələnir. İndi bu Azərbaycanda yüzlərlə, minlərlə insan bu cür qəflətən ölür, sırdan çıxır. İndi bu məşhurdur deyən hamımız bunu ürəyimiz dağırıdır. Doğrudan da Azərbaycanı təmsil edir, doğrudan da xalqın bədii zövqün formalaşında aktiv şəkildə iştirak edib. Ən vacib də bunlar həddən artıq elə bir müxalifətdən də ciddi şəkildə ölkədəki problemləri qaldırıb tənqid edən adamlar idi. Gəlmişkən Sərdar bəy, Cabir İmanovun ölümündən dərhal sonra baxdım. Düzdür, mən heç qəbul etmədim o cürə yazını, amma deyirlər ki, 2003-cü ildə o həbs olunanlar ki, onlardan biri də siz idiniz, Cabir İmanov orada işgəncə verir. Əvvəla işgəncələr verilibdir terrorizm banditizm idarəsində. Yəni, oradan kənarda heç bir ola bilər, bizə işgəncə bilmirlər nədir. Bunlar elə bilirlər ki, işgəncə, məsələn, mən işgəncəyə məruz qalmışam. Mən bilirəm ki, o işgəncə verən deyəndə nə deməkdir? Məsələn, orada əgər polis bir adamı itəliyibsə, vırıbsa, lap bitdəyini, o işgəncə deyil ki. O fiziki zorakılıqdır. İşgəncə uzun müddət davam edən fiziki zorakılıqdır ki, insanın işgəncə verilənin psixologiyasına təsir edib, onu açıq deyim ki, həyatdan əlini üzmə, işgəncənin mahiyyəti budur. Ona görə də hətta fiziki zorakılıq olmadan bir insanı 40 gün tək saxlamağın üzrə işgəncə adlanır. Eləcə də sosial-iqtisadi tutaq ki, şeyin çətinliklərin yaranması işgəncənin bir formasıdır. Ona görə də mən şəxsən onun o banditizmdə işləməyibdir, banditizm terrorizmdə işləməyibdir. Ona görə o da işgəncədir. Amma ola bilsin ki, o uşaqlar həbs olunanda, bu da o vaxt yadıma gəlir, qəzetdə də onunla bağlı çıxmışdı, kimizə itələmişdi, vurmuşdu. Polisdir, göstəriş verirlər, bu da məcburdur ki, o ya gərək əmri yerinə yetirməyə. Mən özüm də məsələn, açıq deyim ki, bir o qədər polislər qıramıram ki, deyir git bu adam öldürdü, gəl vur oradan, neyini aldı? Ya gərək imtina eləsin polis vəzifəsindən. Bu da baxır görür ki, polisdən çıxacağı təqdirdə başqa yerdə söhbət bu şeydən getmir. Cabirdən getmir. Hə, mən ümumi şəkildə deyirəm. Ona görə də mən orada qınamıram. Təbii ki, bax mən bir şey deyim, vicdan nə kimi rol oynayır polisdə, onu demək istəyirəm sənə. Mənə işgəncə verərkən hər iki ayağımı falaqqa deyirlər. Belə iki dənə maskalı gəldi, biri mənə yıxdılar üzü üstə yerə, biri bu kıçımı tutdu, biri o birisi kıçımı. Başladılar kıçımın altını yavaş-yavaş vururlar. Ondan sonra başlayırlar, əzdirlər ki, sən aylarla ayağı yerə qoyanda beynini elə bir avtomatla silah atıyor. Elə çox ağır bir... Nə ilə vururdular Sərdar bəy? Dəyənəklə vururlar. Əvvəl yavaş-yavaş qızışır, ondan sonra bütün o ayağın altındakı sinirləri, damarları dağıdırlar. Təxminən bir yarım saatdır. Deməli, bir nəfər elə bir ki, ət döyür. O birisi isə gətirir, hiss edirəm ki, ayağıma vuranda yavaş vurur. Vicdan yalnız orada bilinir ki, bu əmri biraz da artıq yerinə yetirir. Bu birisi isə demək olar ki, indi ürəyi yumşaqdır ya da vicdanı var deyən, verilən əmri çox da həvəsindən yerinə yetirmir. O cümlədən polislərin də bədlam əmri yerinə yetirirlər, amma bəziləri hələ qabağa getmək üçün, özünü gözə soxmaq üçün verilən əmrdən də artıq hərəkət edir. Bəziləri isə xalq xətrin qalmaz. Ola bilsin ki, İmanov həqiqətən də xalq xətrin kimisə itələyib, kiməsə bir... Amma mən inanmıram ki, o sənətlə məşğul olan, açığı deyirəm də. Həm də bəstəkar Süleyman Ələsgərovun nəvələridir də, bilirsiniz. Fərqi yoxdur. Yəni, o cür ailə-ziyalı ailəsində böyüyüb, özdə o cürə bir sahədə olan adam həqiqətən də kiməsə işgəncə versin və yaxud da nəsə eləsin. Mən buna qətiyyən... Səbəb verir, onun ölüm səbəbi. Amma o vaxtında onunla bağlı belə bir qəzetlərdə məlumat çıxmışdı. İşgəncə ilə yox, o adamlar tutulanda, o tutulmaqda iştirak eləmişdi. Bəli, deməli, Sərdar bəy, siz də elə ixtisasçı həkimsiz. Bugün elə Cabir İmanovun bu vaxtsız və qəfil vəfatı gerçəkdən də Azərbaycan cəmiyyətində silkələdi. Onlardan mən də çox sarsılmışam səhərdən bu xəbəri alıb. Bu necə ola bilər? Adam baxmaq görüntüləri var. İndi göstərməyəcəyik buradakı YouTube-a qaydalarına uyğun olmaya bilər. Deməli, gəlir, oturur, hətta qalxıb 2 nəfərlə əllə görüşür, tezdən bir də oturur.
və birdən-birə yıxılır. Ani ölüm deyilən bir məsələ. Əvvəl onu deyim ki, Birləşmiş Millətlər Təşkilatı bütün xəstəliklər klassifikasiya alıb. O klassifikasiyada səbəbi bilinməyən ölüm qrafası var. Səbəbi bilinməyən. Məsələn, mən özüm öz təcrübəmdə tutaq ki, bir adam dediyim kimi qəflət yoxlamışıq, bu niyə ölüb? Araşdırmışıq, heç bir patologiya yoxdur, amma adam ölüb. Bu nə zaman olur? Əgər infarkt 2 saat ərzində ölümə səbəb olursa, insanın ürəyində hər hansı bir dəyişiklik baş vermir. İnfarkt olandan sonra 2 saatdan sonra ürək əzəldə dəyişilir ki, dəyişikliyə nisbətən deyilsin, bunda infarkt var. Bu bir. İkincisi, ani ölümlər var. Ani ölümlər, məsələn, bu adamın orada, o cürə sən deyirsən, durub, görüşüb, oturub, %100 ürəyin tamponadası olur. Ya cırılıb ürək, %100 səbəb budur, ya da iri bir tromb, o hərəkətlə durub, görüşüb, oturub, hansısa bir tromb gedib, həyatı vacib arteriyanın ağzını tıxıb ki, qəflətən ölübdür. Onu masajla, nə ilə həyata qaytarmaq mümkün deyil. Elə deyil, masaj ediblər. Yox, xeyri yoxdur. Elə adamları şey edir. Yəni, bu ani ölümün səbəbi budur ki, ürək cırılıb. Ola bilsin, özü bilməyir. Məsələn, biz lal infarktlar deyirik. Məsələn, adam bilmir infarkt keçidir. Birdən gəlir həkimə, yoxlandı, həkim deyirsən, abalam, 2 dəfə infarkt keçidir. Hətta ürəyində çapıqlar da var, o sklerotik dəyişmələr də var. Ola bilsin ki, bunun özündə də lal infarkt keçirdi, xəbəri yoxdur ki, infarkt keçidir. Sonra da gəlib həmin zalda məşq eləyib, zəminsə idman zalında məşq eləməyib Sərdar bəy. Zala daxil olub, daxil olar kimi görüntülər də var. Məşqə başlamadan zala daxil olub, oturub və oturduğu yerdə gəlir, 2 nəfərdən də qalxır, əlinlə görüşür, elə orada da oturur, belə orada da yıxılır. Hə, ürək cırılması başlayıb. Elə o hərəkət o görünür ona, o cürə ölümün yeganə səbəbi odur. Ani və onu həyata qaytarmaq mümkün. Məsələn, ən azı başqa şey olsa bir can vermə, uzun müddət can vermə olardı. Və ya da reanimasiya eləmək mümkün olardı, ürəyinin masajla. Əksində o da masaj cırılıbsa biraz da daha xeyri yoxdur, onu xilas eləmək, elə bir hətta cərrah ordusu ürəyin astı belə çatdırıb onu xilas eləyə bilməz. Ona ürəyin tamponadası deyək, qan, ürək cırılır, qan dolur ürəklə, ürək hissəsinin arasına, ürəyi sıxır, bütün beyin və s. bir dəqiqənin içində. Təsəvvür edin ki, deməli 13:38-də təcili yardım çağırışı olub, 13:50-də təbibdən verilən açıqlamaya görə həkim briqadası gəlib və orada qeyd olunur ki, həkimə qədər ölüm. Yəni bu bir neçə dəqiqənin bir neçə də o ancaq bu cürə ölümlər deyirəm də, hətta beynində bir şey olsa, ağciyəndə olsa bu ölüm prosesi uzanacaq bu bir. Xilas eləmək mümkün olacaq. Amma tibbi müdaxiləyə qədər tutaq ki, çatdırmayıbsa, hətta o yandakı masajda ölüb, ölüsü masaj edib. Bunun yeganə səbəbi ürəyin tapmalar. Yəni bu qədər tanınmış adam. Deməli bu keçici bir infarkt, ola bilsin yoxlanmayıb. İndi bəlkə də ailəsi bilir ki, bunda ürəyində problem olur əvvəllər. Ehtiyatsızlıq edir. Burada indi bizə məlumat göndərirlər ki, deyirlər dəhşətli dərəcədə enerji içkisi içirmiş. Bu enerji içkilərin də həddən artıq böyük orqanizm üçün ziyanı var. Bu enerji içkisi bir tərəfdən onun içinə bəyən yüngül var, narkotik maddə qatla adamlar ora bağlı olur. O tərəfdən də orqanizmin özünün işləməsinə imkan vermir. Xaricdən orqanizmin enerji aldığına görə özünün o metabolik proses deyir də, o enerji istehsal mexanizmi dayanır. Yəni bu ürəyə təsiri ola bilərmi bu enerji? Ürəyə təsiri ola bilməz. Mənə elə gəlir ki, o ürəyində problem olub, bilməyib. Lal deyirik də, məsələn, mədə yarası olur, qanaxma olanda baxırıq ki, bu adamda, sən demə mədəsində ondan yarası. Adamda var ki, barada bir qastrit olur, günlərlə ağrıdan düzəlmir. Eləcə də infarktın, məsələn, adidə bir işemiya deyək də, infarkt ölüm vəziyyət, ürək əzələsinin, qidanın pozulanması. Böyük ağrılar olur, ürəkdə fobiyası olur və s. Günlərlə yatır, xəstə özünə yetir. Amma lal formada, lal transmural deyirik də, həm dərininə, həm də genişliyinə. İnfarkt olsa adam onu hiss eləmir, ağrı olmur, ürəyində narahatçılıq olmur, amma kiçici bir hərəkət zamanı həmin qəflət ölüm baş verir. Ürəyin o hissəsi o qədər zəifliyir ki, ürək döyülməsi emosiyadan, zarafatdan, o əl verdiyi adamlar olabilir, sevdiyi adam olabilir, xoşlayacaq. Bir yüngül varıq, emosional tacı, o onlarla görüşməsəydi, idman zalında idman elədiyi yerdə öləcəkdi, onun başqa variantı yox.
Onun ürəyində Yəni bu çox heç bildirmir Sərdar bəy bu ağrı. bildirmir, yox. Ona görə adı laldır da. Bu Bəs bütün yaxşı bu həkimə gedib bunu əvvəlcədən bilsəydi necə olardı? Ha, bunu əvvəlcədən bilsəydək, bunun ürəyini, birinci buna rejim verilməlidir. Bunun ağır idman edəməsi, çox aktiv hərəkət eləməsinə yol verilməlidir. Bu bir. İkincisi, tutaq ki, mən indi bilmirəm də, ürəyində nə tapılmalıdır? Lazım olan ürək dərmanları, ürək müalicəsi almalıdır və s. və s. Biz bilmirik axı. Burada yeganə ölümün bu cür ani bir neçə dəqiqə içində baş verməsinin yeganə səbəbi ürəklə bağlıdır. Heç bir orqan 2 dəqiqə insanı öldürmür. Qaraciyər sirroz olsun, böyrəklər sıradan çıxsın, beyində ödem əmələ gəlsin, çox olsa komaya düşər. O da davam eləyər. Bəzən beyin komasından aylarla adam qalır. O Şeron illərlə qaldı. Onun dəxli yox. Amma insanı yeganə ani şəkildə öldürən, xüsusən o cür desənə, danışdığı yerdə öldü. Bunun yeganə səbəbi ürəyin Sərdar bəy, tampanadır. bu ölümdən əvvəlki biz o tam yaxından görə bilmirik o görüntülərdə, onu bilmirik. Ən azından bir üzdə bir ifadədə, rəngdə falan nəsə dəyişiklik olmur? O ürək cırılmasında o qədər sürətlə ölüm baş verir ki, dərhal deməli klinik əlamətlərdən birbaşa elə ölümün əlamətləri saralır, meyit kimi meyidin əlamətləri başlayır. Çünki o ani, o qədər anidir ki, başqa orqanlar hələ o ölümə reaksiya vermir ki, yox, ölümə reaksiya vermirlər ki, biz deyək ki, göyərdi, ola bilər o ürəyə cırılında dəflərdən dodağın qarası sifətinə bir qaraltı əmələ gəlir, çünki boğulma əmələ gəlir orada. Mən elə düşünürəm ki, onun ölümünün səbəbi ürəyin qəflətli dayanmasıdır. Başqa bir səbəb yox.